Bərdə rayonu Kətəlparaq kəndində 14 yaşlı qıza qarşı seksual xarakterli zorakılıq hərəkətləri törədən və onun görüntülərini yayan şəxslər barəsində cinayət işi açılıb. Məlumata görə, cinayəti törədənlərdən birinin atasının Bərdə rayonu Kətəlparaq kəndində ərzaq mağazası var. Hadisədən sonra kənd cəmaatı mağazanı etiraz olaraq daşlayıblar. Qeyd edək ki, zorakılığa məruz qaldığı bildirilən və videosu yayılan məktəbli qızın ailəsi övladlarının şantaj edildiyini, hazırlığa getdiyi vaxt bəzi kənd sakinləri tərəfindən hədələnərək belə bir əmələ məruz qaldığı deyiblər. Onlar həmin 4 nəfərin kəndi bir dəfəlik tərk etməsini tələb ediblər. Kəndin digər sakinləri də bu tələbə qoşulublar. Thank you.